Adım Samir Sadıxov, 29 yaşım var, peşəkar avtomobil dizayneriyəm. Lamborghini, Ford, Yanfang, Rezvani Motors, Hyundai qrupunun Genesis brendində hal-hazırda işləyirəm və digər brendlərdə də işləmişəm. Etdiyim layihələr isə Ferrari Xəzri, hamının bildiyi Azərbaycanda yəqin ki, sonra Genesis Essential, Genesis Mint, Rezvani Tank, Rezvani Beast və yeni bir modellər gəlir, artıq onun üzərində də işləmişəm. Bəli, eksteryer dizayner olaraq hal-hazırda Almaniyada çalışıram. Həyat yoldaşım Zərifə. Universiteti mən ilk dəfə İtaliyada oxudum, Torino'da. Orada avtomobil dizaynı oxudum. Orada diplom işimi Ferrari ilə bir yerdə eləmişdim. Elə o proyektə görə mən Azərbaycanda daha çox tanıdılar. Xəzri proyektini. Ondan əvvəl də daha doğrusu mən Türk liseyində oxuyurdum və Türk liseyində oxuya-oxuya layihə olimpiyadaları var idi. Rumuniyada 2 dəfə orada iştirak eləmişdim. Birində bürünc, birisində də gümüş medal almışdım avtomobil dizaynlarıma görə. Və o mənə kömək elədi ki, xaricdəki dizayn universitetlərinə öz sənədlərimi göndərim, öz işimi göndərim. Və ondan sonra qəbul aldım, təqaüd axtardım ki, mənə kimsə scholarship versin. Universitetin özü biraz verdi, Türkiyədə işlədiyim yer mənə biraz dəstək oldu və elə İtaliyaya çıxdım. Ferrari ilə tezis elədim. Ondan sonra 1 il Lamborghini işlədim, il yarım. Lamborghini ilə mən 1 il yarım işləyəndən sonra orada belə deyim, dayana bilmədim, artıq istefa verib çıxdım. Çünki İtalyanların işləmə metodu bizə çox oxşuyur həqiqətən də. Punktuallıq yoxdur, orqanizasiya yoxdur, yəni sistematik işləyim və s. elə bir şey yoxdur. Və stres çox idi, həddindən artıq stres çox idi. Bəzən həftə sonları, bəzən bayram günləri, İtalyanların bayram günlərini gecə saat 2-yə kimi və s. işləyirdik. Və işləmək problem deyil, çünki işimi çox sevirəm. Yəni özüm evdə belə axşamlar işləyirəm. Amma işə gələndə və ertəsi gün gələndə əgər işdə müdir ya da müdiriyyət deyim, işçilərinə hörmət etmirsə, onların zəhmətini qiymətləndirmirsə, hansı brend olur olsun, orada işləməyə, orada vaxt itirməyə dəyməz. Çünki illərimiz gedir. Mən də istəmərdim ki, düşünsünlər ki, sən Lamborghini üçün işləyirsən, ona görə sən bizim üçün qul olmalısan. Mən ona razı ola bilməzdim. Və il yarımdan sonra artıq başqa bir şirkətə işlərimi göndərdim, Volkswagen-ə. Və istifamı verdim ki, artıq işləmək istəmirəm. Yəqin ki, məni başa düşərsiniz. Təəssüf ki, məndən də sonra 3-4 dizayner birdən çıxdılar. Və komanda getdikcə onsuz da balaca bir komanda idi. 11 nəfər idi, 12 nəfər idi. Mən çıxandan sonra 8 nəfərə qədər düşdü komanda. Yəni, sözümün əsas məqsədi odur ki, əslində brendlərdən danışanda insanlar fikirləşir ki, filan brenddə işləmişəm, Google, Apple. Əsas işindən xoşbəxt olmaqdır. Əgər sən Bakıda işləyirsən, işini sevirsənsə, əsas faktor məncə bir də səhər duranda işə söyə-söyə gedirsən, yoxsa sevinə-sevinə gedirsən. Mən həmişə istəmişəm ki, işə sevinə-sevinə gedim, ləzzət ala-ala gedim. Və elə ona görə də artıq Lamborghini-də o söyə-söyə getdiyim üçün dedim, mən bunu istəmirəm, özümə bunu edə bilmərəm və istefa verdim. Amma yaxşı ki, Azərbaycanda Formula 1 olur, çünki əsas da mən deyərdim ki, uşaqlarda Formula 1 ya da avtomobil yarışı, avtomobil mədəniyyəti artır. Çünki bir çox Avropa ölkələrində, Fransa, İtaliya, İngiltərə, Almaniyanın özündə insanların bu qədər avtomobillər, ya sənayenin olmaq səbəbi çünki avtomobil kulturası var, mədəniyyəti var. Avtomobil mədəniyyəti olanda cavanlar, uşaqlar da fikirləşir ki, mən avtomobil sahəsində işləyim. Olsun mühəndis olsun, olsun dizayner, olsun hər hansı bir marketinq işində belə olsun. Mən istəyərdim ki, Azərbaycanda çox avtomobil sahəsində işləyən olsun. Ona görə də əslində Formula 1 belə baxanda uzun müddətli yatırımdır, investisiyadır cavanlara. Əgər yəni, dəyərini bilsək, maksimum ondan istifadə edə bilsək. Avtoşluq barədə söyləyəcəm. Avtoşluq? Avtoşluq, deyim də, bizdə də elə avtoxuliqanlıq. Hər yerdə var, amma əsas hər şeydən vacib insanın sağlamlığıdır, insanın canıdır.
Əgər avtoxuliqanlıq ya da avtoşluq bir insanın həyatına yəni xələl gətirə biləcəksə, olmamağı daha yaxşıdır əlbəttə. Amma onun da səbəbi bilirsiniz də nədir? Məsəl üçün Avropada, Almaniyada kimsə avtomobili var, yaxşı bir avtomobil, onun tam gücünü ölçmək istəyirsə ya da yaxşı sürmək istəyirsə, həftə sonları gedir yarış treklərində bir gününü keçirdir orada, istədiyi qədər avtomobilini sürür maksimum sürətdə, heç kimdə heç nə demir əlbəttə. Və yarış treki də olmayanda əlbəttə ki, cavanlar şəhərin içində gecələr. Yəni plusu var, minusu var. Avtomobil mədəniyyəti mən ən çox istədiyim şeylərdən biridir. Azərbaycanda avtomobil mədəniyyətinin olmağı. Yəni bu da açığı birincisi yenə hər şeyin başı bir söz var, təhsildir. İnsan onun təhsilini alanda, qaydaları oxuyanda bilir ki, o qaydalar niyə var. Və məncə fikirləşirəm ki, ən əsas şeylərdən biri də Azərbaycanda yol hərəkəti qaydalarının kitabçası mı deyim, ya da təhsili, tədrisi mi deyim, yenilənməlidir. Çünki bəzi faktorlar var, hələ də Sovet vaxtından qalıb. Mən oxuyanda deyirəm ki, indi bu yəni yolda tramvay yoxdur, amma tramvay haqqında suallar var. Mən özüm belə Almaniyada sürücülük vəsiqəsi alanda hər oxuduqca deyirdim, mən bunları heç Azərbaycanda bilmirdim ya da eşitməmişdim. Yazılmışdı ki, əgər qabağınızda gedən bir avtomobilin nömrə nişanında başqa bir ölkənin ya da başqa bir şəhərin nömrəsi varsa, siz nə etməlisiniz? Cavab isə o idi ki, siz ona məsafə buraxmalısınız. Çünki o hal-hazırda navigatorundan istifadə edə bilər və yolu tanımaya bilər. Və o yolu tanımadığı üçün anidən elə yolda manevrlar eləyə bilər ki, siz ona cavab verə bilməzsiniz. Yəni onu çatır, refleksiniz ola bilməz. Yəni belə bir şeydir. Yol mədəniyyətinə həqiqətən inkişaf etdirən bir faktordur bu. Ki sən başqa şəhərdən biri gəlib, sən ona biraz məsafə verməlisən ki, o hər an yolda bir şey eləyə bilər. Və yaxud da yoldan siz düz yolda gedirsiniz və görürsünüz ki, qabaqda invalid, yəni invalidlə kolyaskada bilmirəm Azərbaycanda necə deyim, birisi durubdur, yolu keçmək istəyir. Siz onu nə etməlisiniz? Bəli, fiziki məhdudiyyəti olan birisən. Siz onu nə etməlisiniz? Uzaqdan baxıb gözləmək yox, həqiqətən də deyir ki, düzgün cavab oradaydı ki, əgər baxırsınızsa, o çətinlik çəkirsə, siz lazım gələndə avtomobildən düşüb, o insanı yolu keçirdib və avtomobilinizə qayıtmalısınız. But it's such a cool thing to be, to see it. Now you will see the cars passing. It's mega. I was wondering if the people are not there. Yeah, for example, I think these guys already rented out. Look, there's a British flag. So probably they're gonna watch the race from this angle. Well, they're not the only one that has a tree from the Yeah, but in Airbnb probably they sold it like, oh, it's super open view, panoramic, you see the whole city, and it comes just tall trees. There's one tree and it's in front of them. So he made this house with a Polish architect in order for his daughter's birthday or something. Then he gave it as a donation to school, like to girls' school, something like that. Inside is extremely beautiful, so nice. It's kind of like a bit more like a Louvre style, you know, so everywhere ornaments. And next to this one, it's a university where the Murad is studying. And then there's a metro station that we saw with a triangle, kind of a Louvre style glossy yesterday. It's this area, by the way. But normally the traffic is this way, you see. Yeah, that's why it's confusing. Yeah. Nice. Grosjean is confusing. It's like, no, this way. Ha, mən deyirdim ki, 7-8 yaşımdan Formula 1-ə baxıram. O vaxtdan baxıram, dayanmamışam hələ də. İndi daha çox fanatikəm deyə bilərəm. Çünki həm də dizayner olandan sonra bunun texniki cəhətini də çox araşdırıram. Maşınları necə dizayn edilən, mühəndisliyi necədir. Çünki Formula 1 avtomobil idmanının pinaklı deyirlər ona. Yəni o dərəcədə qabağa getmiş bir texnologiyalar var ki, artıq hal-hazırda bizim avtomobillərdə istifadə etdiyimiz bir çox sistemlər Formula 1-də ilk dəfə kəşf olunub. Ondan sonra artıq digər avtomobil industriyası öz artıq sərnişin avtomobillərini keçiriblər.
Yəni Formula 1 olmasaydı indi bizim avtomobilimizdə əyləc sistemləri yaxşı olmazdı. Çox hər gün avariyalar fərqli olardı. Formula 1-in sayəsində biz bir dəqiqə rahat bir çox security məsələsini Formula 1-ə borcluyuq. Ona görə Formula 1 bir tərəfdən də mənim texniki cəhətdən çox maraqlandırır. Həm də çox kitablar oxuyuram bu barədə. Yəni işimə çox ilham verir, belə deyim, dizayn cəhətdən. Bəs konkret olaraq kimə azadkeşlik edirsiniz? Ən sevdiyim komanda həmişə McLaren olub. Çünki ilk dəfə 8-9 yaşında hələ televizor açanda bilmirdim ki, hansı komanda nədir. Orada bir nəfərin şlemini gördüm. Şlemin üstündə X var idi, ağ. Göy rəng, ağda X böyük bir dənə X var da çox seçilirdi. Mənim şlemi çox xoşuma gəlmişdi. Elə ondan sonra uşaq vaxt elə ona baxırdım, ancaq ona barət edirdim. O da McLaren pilotu David Coulthard idi, Şotlandiyadan idi. Çünki şlemin üstündə Şotlandiyanın bayrağı var idi. Elə ondan sonra hələ də indi də McLaren fanatıyam, amma deməzdim ki, başqalarına baxmıram, eləmirəm. Çünki hal-hazırda Mercedes, Ferrari komandaları o qədər güclü ki, onlara baxıb onları qibtə eləməmək işlərdən mümkün deyil. Həqiqətən çox, necə deyim, advanced, çox gələcəyə doğru çox gelişmiş işlər edirlər Formula 1-də. İnsanlara çünki Formula 1 bəzən çox sıxıcı gəlir, bilməyənlər deyirlər ki, bir kurqanı fırlanırlar, elə ancaq fırlanırlar. Yox, əslində orada o qədər daxildə şeylər gedir ki, həm qarajda olsun, çox fərqli bir dünyadır, çox multi-şaxəli, daha çox şaxəli dünyadır. İnsanlar deyir, rəngləri sevmək subyektiv bir şeydir, cavab verə bilmərik ona. Amma bir şeyin gözəl olub olmadığı, o subyektiv bir şey deyil. Bir şeyin gözəl olub olmadığının formulası var. İnsanlar elə bilir ki, filan insanın ya da filan qadının ya da kişi mənə gözəldir, amma sənə yox, o subyektiv. Xeyr, elə bir şey deyil. İnsan içində o bəlkə bir söz var, political correctness. Ona görə deyir ki, bu insan gözəldir ki, incitməmək üçün. Amma biz içimizdə bilirik ki, filan şey bəyənirik, yoxsa yox. Yəni, dizayn da elədir. Bir şeyin həqiqətən dizayn cəhətdən gözəl olub olmamağının formulası var. Onu keyfiyyətli etmək, onun detallarını yaxşı etmək, hər incə nöqtəsini fikirləşmək. Amma randomlu, sırf politik cəhətdən mən düzgün ifadə edeyim, heç kimi incitməyim deyə hər şey gözəl demək düzgün deyil. Yəni, bir də onun fərqini başa düşmürük, təəssüf ki. Biraz məncə bəzi şeylərə daha çox kritik yanaşmalıyıq. İstəyir musiqi olsun, istəyir dizayn olsun. Yəni, mən işim biraz daha incəsənətə yaxın olduğu üçün, incəsənətlə mühəndisliyin miksi olduğu üçün ona görə deyirəm. Bizdə Azərbaycanda mənim xoşlamadığım şey budur. Bizim nikah günümüz idi. Gəlmişdi 2 günlük Bakıya ikimiz də. Mən bərbərdən çıxdım, gedib yoldan tez yol üstü gül alıb, evə gedib əynimi dəyişib, artıq getməliyik Zərifəgilə. Maşının içindəyəm, çıxmışam. Bura yaxşı deyil, gəlin düz gedəyim. Hə, avtomobillə gedirəm, bir də gördüm polis saxladı ki, siz telefondan istifadə edirsiniz. Həmən momentdə mənə zəng gəldi, mən də telefonu keçirtdim. Sonra mən dedim ki, telefondan istifadə eləmirəm, mənə inanmadı. Düşdü maşından, gəldi mənim maşınıma mindi, sür rəisin dalınca. İndi mən də deyirəm, yaxşı, mən tələsirəm, gəlmişəm 2 günlük Azərbaycana. 2 dəqiqə müddətində belə bir söhbət oldu ki, deyir ki, sən niyə Azərbaycanda yaşamırsan? Sürücülük vəsiqəmi verdim ki, yox, Almaniyada yaşayıram. Nə iş görürsən? Deyirəm, avtomobil dizayneriyəm. Svetofora gəlib saxlayanda, yanında da dediyi rəis avtomobil sürür. Deyir ki, harada işləyirsən? Deyirəm ki, indi falan yerdə işləyirəm, əvvəl falan yerdə işləyirəm. Pəncərəni açdı, qışqırdı. Ay rəis, Turalın dediyi Ferrari Samir bu deyil. Bir də nəyi demək istəyirdim? Bu Genesis konseptində rulun ortasında, sükanın ortasında bir ekran var. Orada multimedia ekranıdır. O multimedia ekranının içində navigator və s. elementlər var. Orada nə vaxt ki media playerə yaxınlaşanda playlist yaranır orada ki, hansı mahnılar gedir o hal-hazırda maşının içində. Mən də playlistin içində Promethe'nin mahnısını, Dihacın və İsfarın mahnısını qoymuşdum. Albüm coverlarını yerləşdirdim. Və hal-hazırda da o konsept, ikinci konsept kartı ki, içində maşını açanda İsfarın, Dihacın, bir də Promethe'nin albüm coverları, mahnıları orada gedir. İstədim bizdən birisi olsun.
Yəni, Massive Attack-ı nə qədər də sevsəm, mənə həmişə sual verirlər Lamborghini işləndə, sən işə Lamborghini ilə gedirsən. Onlar elə bilirlər ki, biz işin, necə deyim, divası kimi, amma əslində elə deyil. Bəli, biz pressada, mətbuatda oluruq, bizim adımız çəkilir, amma biz sadəcə insanlara deyəndə ki, bir avtomobilin dünyaya gəlməsinin 100% üzərindən götürsək, dizayn prosesi sadəcə 2.5%-ni təşkil edir. Ondan sonra bunun mühəndisliyi var, bunun testləri var, crash testləri var, bunun marketinqi var, bunun istehsal müddəti var, logistikası var. Yəni, həqiqətən avtomobil istehsalı çox kompleks bir prosesdir. Azərbaycandan iş təklifi yox, layihə təklifləri gəlir bəzən. İş təklifləri gəlməməyi normaldır, çünki Azərbaycanda avtomobil sənayesi yoxdur. Amma bir neçə dəfə layihə təklifi gəlib, amma təəssüf ki, Azərbaycanda iş görməklə təcrübəm o qədər yaxşı olmadığı üçün, yəni pozitiv olmadığı üçün çox vaxt geri çevirirəm. Çünki bəzən elə olur ki, tam bir professional səviyyədə səninlə müzakirə eləyirlər, oturmuşuq, neçə dəfə briefing keçirmişik, neyniyək, necə layihə eləyək. Sonra mən deyirəm ki, əla eləyək, mən sizə qaydanda, Avropaya ya da evə qaydanda sizə mənim şərtlərimi göndərim, rəsmi, hər şey mən istəyirəm rəsmi şəkildə olsun. Dəfələr olub, nə vaxt ki, iş rəsmiyyəti gəlib, ortadan yox olurlar. Çünki sevmədiyim bir şeydir, professional gəlmir mənə, yəni bu biraz daha mənə negativ təsir eləyir. Çünki mən Avropada da elə olub ki, dəfələrlə layihə üzərində danışmışıq, alınmayıb. Amma mən layihə üzərində kimlənsə negativ cavab alanda ya da onlar ən azından onu mənə deyirlər ki, şərtlərimiz uyğun deyil, ümid edirik gələn dəfə işləyərik və s. Amma Azərbaycanda kimlənsə danışırsan, işin ortasında yox oldu. Ona görə mən də biraz skeptik yanaşıram Azərbaycanda iş görməyə, təəssüf ki, alınmır işlər elə çox. Maksimum gəlib burada dizayn studiosu açaram, fikirləşmişəm. Gəldim deyək ki, bura dizayn studiosu açsın, nə edə bilərəm? Onu da açandan sonra gəlirsən, maksimum burada eləyə biləcəyim şey product design ya da web design, grafik dizayn ola bilər. Ondan artıq mən bilirəm ki, burada avtomobil dizayn eləyə bilməyəcəm. Özüm qrafik dizayner kimi işləmişəm. İstanbulda 3 ilə yaxın işləmişəm orada. Sevdiyim işdir, amma deyim ki, sizə o passion deyil, yəni mənim üçün. Mənim üçün əsas maşındır. Burada da bilirəm ki, gələcəm, daha da öz içimə bağlanacam, daha da belə-belə. Ondan sonra axırda ortada da bir şey olmayacaq və nə mən xoşbəxt olacam, nə də birisi mənim işimə baxıb xoşbəxt olacaq. Doğrusu verir də bir şey. Maşın yanır. Maşın yanında onun yanında yaxınlaşmaq lazım deyil. Olmaz mı? Yox, yox. Tam olarak problemin nə olduğunu bilmirəm, amma əgər elektronik bir şeydirsə partlaya bilər. Həqiqətən elə bir riski var yəni. Amma dediyim kimi elektrik problemidir. Cənəsiz yağları. Bizlə əlaqəsi yoxdur. Gedək görəm Mete oradadır. Gəlin. Necəsən? Mete gəldi? Aşağıdadır. Gedək aşağı. Mən gələndən görüşməmişik. Belə danışırdım ki, birinci gələn pikmus var. Amma gələndə yoxdur. Mikrofonun işləyir. İşləyir mikrofonum. Burada ikinci mikrofon barəsində düşünməmək olar, çünki şey eləyir. Hətta o da burada yaxşı tutacaq. Mən hər dəfə bura gələndə Mete mənə yeni nəsə mahnı göstərir. Mənim Spotify-ım da canlı Spotify-ım. Bəs yerlilərdən kim göstərir? Yerlərdən hər dəfə yeni layihələrdən kimlə bir yerdə işləyirsə onu göstərir. Məsəl üçün Dihacla işləyib, amma hələ də qulaq asmamışam. Nə eləyiblər? Bence qulaq asma. Sonra Alim Qasımovdan bir yerdə işlədiklərimiz, ona canlı qulaq asırdım. Alim Qasımov qabağımda oturmuşdu, orada oxuyurdu. Mən belə şokdaydım ki, bu adımı yazmaya yadındadır. Hə, yadımda. Studiya. Şey var, təzə 3 dənə qulaq astıra biləcəyim var. Track. Qulaq astıram. Bəs kliplər, hansı klipləri son baxmısınız və wow? Bizdən? Azərbaycan. Sən göndərmisən mənə 2 dənə nəsə axırıncı Bastan göndərmişdin bir dəfə. Azərbaycandan mən şeyi xoşladım. The Half deyə bir dənə qrup çıxıb. The Half yaxşıdır. Andromeda o əlaydı. Hə, Andıra qalmış Andromeda. Hə, o əlaydı. Sonra İsfahan Boiler Room performansı super idi. Əlaydı. Baxmamışam, amma İsfahan mən hələ də şeydəyəm də, o
təsirindən çıxa bilmirəm. O Eci şey eləyiblər, Şəhriyarla O dəhşət idi. canlı. Yəni ondan oyuna gedə bilməm. Onu açıram ki, dərs nəsə baxım, yox, bir dənə də play vuram. Bir dənə də play. Deyirsən belə günüm qurtarır belə.